Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Əməkdar artist Agün Bəylər xərçəng xəstəliyindən əziyyət çəkir. Olayın əldə etdiyi məlumata görə məşhur müğənnidən 4-cü dərəcəli ağır xəstəlik bir müddət əvvəl aşkarlanıb. Agün Bəylər artıq müalicələrə başladığı iddia olunub və səhhəti normaldır. Olay məsələ ilə bağlı əməkdar artistlə əlaqə saxlayıb. Köməkçisi sənətçinin vəziyyətinin yaxşı olduğunu vurğulayıb. Şükür Allaha salamatlıqdır. Belə şeylərə ehtiyac yoxdur. O boyda sənətkardır. Sənəti ilə maraqlanın. Səhhəti yaxşıdır, əladır, yerindədir. Hər şey qaydasındadır.